Bismillahirrahmanirrahim. Bəzi qardaşlarımızın, bacılarımızın istəklərini nəzərə alaraq Fatihə surəsinin düzgün oxunuşu və oxunuş zamanı yol verilən bəzi xətaların izahına başlayaq. Birinci ayəmizdə Bismillahirrahmanirrahim dedikdə bəzi Quran oxuyanlar Bismillah sözündə Bismillah olaraq kəsrə hərəkəsini düzgün tələffüz etmirlər. Bismi sözündə mütləq bir şəkildə kəsrə, yəni i səsi açıq və aydın bir şəkildə tələffüz olmalıdır. Bismi. Bəziləri isə bunu Bismi deyə oxuyur və bu oxunuşda da kəsrə düzgün bir şəkildə tələffüz olunmur. Düzgün oxunuş Bismi. İkinci xətamız Bismillahi. Allah sözünün incə oxunmasını gərəkən halda bəzi Qurani-Kərim oxuyanlar Allah sözünü qalın oxuyurlar və deyirlər Bismillahi. Və bu oxunuş düzgün deyil, çünki qaydamızda Allah sözündən öncə kəsrə gələrsə, i səsi gələrsə Bismi. Mim hərfinin kəsrəsi olduğu kimi, bu zaman Allah sözü incə oxunur. Bismillahi. Üçüncü xətamız, Bismillahirrahmanirrahim. Ar-Rahman sözündə olan ra hərfinin təkrar sifətidir və bu ra hərfinin tələffüzü zamanı ra hərfinin təkrar sifətinin çox və ya bəzən də az olması ilə xəta edənlər var. Məsələn, çox oxuyanlar, təkrar sifətini çox verənlər oxuyur ki, Bismillahirrahmanirrahim. Yəni, ra hərfi olduqca çox bir şəkildə təkrar olunur və bu təkrar da düzgün təkrar sayılmır və bəzən də ümumən təkrar sifətini vermirlər ra hərfinə və oxuyurlar Bismillahirrahmanirrahim. Yəni, bir dənə ra hərfini tələffüz etməklə həmin bu ayəni oxuyurlar. Halbuki, Bismillahirrahmanirrahim sözündə ra hərfi şəddəlidir və iki dəfə oxunmalıdır. Düzgün oxunuş, Bismillahirrahmanirrahim. Səhv oxunuş, Bismillahirrahmanirrahim. Və başqa səhv oxunuş, Bismillahirrahmanirrahim. İkinci ayəmizdə, Elhamdülillahi Rabbil aləmin. Bəzi Quran-ı Kerim oxuyanlar Elhamdu və Rabbil aləmin sözlərində olan ləm hərfini qalqala edirlər, yəni şəddəliyirlər, iki dəfə oxuyurlar və bu formada oxuyurlar Elhamdülillahi Rabbil aləmin. Bu cür oxunuş düzgün deyil, ləm hərfi hər iki sözdə də bir dənədir. Düzgün oxunuş Elhamdülillahi Rabbil aləmin. Səhv oxunuş Elhamdülillahi Rabbil aləmin. Yəni ləm hərfini qalqala etməklə tələffüz etmək düzgün oxunuş deyil. Növbəti xətamız Elhamdü sözündə olan əlifdir. Bildiyimiz kimi əlif hərfi incə hərfdir və incə bir şəkildə tələffüz olunmalıdır. Bəzi Quran-Kərim oxuyanlar bunu Alhamdu, yəni A hərfi ilə tələffüz edir və bu oxunuş düzgün deyil. Düzgün oxunuş incə bir şəkildə Elhamdu deyə səslənməlidir. Növbəti xətamız bildiyimiz kimi Elhamdu sözündə H hərfi var və bu H hərfi boğaz hərfidir və boğazın ortasının sıxılması nəticəsində tələffüz olunur. Çünki bildiyimiz kimi ərəb dilində iki dənə hə, hə səsi verən bir hərif var. Onlardan biri cim hə, yəni həmin bu əlhəmdu sözündə olan hə, boğazın sıxılması nəticəsində tələffüz olunur. Digəri isə Allahu, daha incə Azərbaycan dilində olan hə səsini oxşar kimi tələffüz olunur. Məhz burada, yəni əlhəmdu sözündə boğazın ortasının sıxılması nəticəsində tələffüz olunan hərifdir. Elhamdu deyə tələffüz olunmalıdır. Səhv oxunuş isə
Elhamdu. Düz okunuş. Elhamdu. Növbət xətamız isə Elhamdu sözünü dedikdə bəzi Quran kəlmi oxuyanlar, bu suranı oxuyanlar mim hərfini şəddəliyirlər, yəni mim hərfini qoşalaşdırırlar və şəddə ilə tələffüz edirlər belə. Elhamdu. Elhamdu. Halbuki orada mim hərfi sukunludur. Mim hərfi qalqala hərflərindən deyil və üzərində də şəddə yoxdur. Düzgün oxunuş. Elhamdu. Elhamdu. Səhv oxunuş. Elhamdu. Növbəti xətamız. Bəzi Quran-ı kərim oxuyanlar Elhamdu sözündə dəl hərfi sonuncu hərf olduğu halda və incə bir hərf olduğu halda bu hərfi qalın bir şəkildə tələffüz edirlər və deyirlər Elhamdu. Bu bildiyimiz kimi ərəb dilində iki dənə deməli d səsi var. Onlardan biri incə dəl, də, di, du. Məhz bu sözdə də dəl hərfi incədir. Digəri isə dad hərfidir. Qalın bir şəkildə tələffüz olunur. Məhz buna görə bu sözdə biz Elhamdu daha incə bir şəkildə tələffüz etməliyik. Səhv oxunuş isə Elhamdu, düz oxunuş isə Elhamdu deyə tələffüz olunmalıdır. Növbəti xətamız isə bəzi Quran-Kərim oxuyanlar bu sözü tələffüz etdikdə U damma səsinin tələffüzü əvəzinə Ü səsi kimi tələffüz edirlər və deyirlər Elhamdu. Elhamdu lillah. Halbuki bilmək lazım ki, nə ərəb dilində və nə də Quran-ı Kərimin oxunuşunda Ü səsi yoxdur. U səsi var və heç də bu dəl hərfi incədir deyə həmin bu dammanı, yəni U səsini incələşdirmək deyə mənasına gəlmir. Yəni bu dammadır, U səsidir. Ü səsi isə yoxdur. Səhv oxunuş Elhamdu, düz oxunuş Elhamdu. Daha incə bir şəkildə dəl hərfi tələffüz olunur damma hərəkəsi ilə. Elhamdülillahi. Lillahi sözündə bəzi Quran-ı Kərim oxuyanlar, bu surəni oxuyanlar Lillahi sözünü qalın bir şəkildə tələffüz edir və deyir Elhamdülillahi. Lillahi yox, Elhamdülillahi. Çünki bildiyimiz kimi Allah sözü, Ləfzül Cəlalə adlanan Allah sözü deməli, özündən əvvəl kəsrə gəldiyi üçün incə bir şəkildə oxunmalıdır. Düzgün oxunuş Elhamdu lillahi. Səhv oxunuş isə Elhamdu lillahi. Növbəti sözümüz Rabbil aləmin. Elhamdu lillahi Rabbil aləmin. Bəzi bu Quran-ı Kərimi oxuyan və bu surəni oxuyan müsəlmanlar bu sözdə, yəni Rabbil sözündə kəsrə əvəzinə damma istifadə edirlər və deyirlər Elhamdülillahi Rabbul Aləmin. Halbuki orada damma yox kəsrədir. Rabbil Aləmin deyə deyilməlidir. Düzgün oxunuş Elhamdülillahi Rabbil Aləmin. Səhv oxunuş Rabbul Aləmin. Düz oxunuş Rabbil Aləmin. Növbəti xətamız Rabbi sözündə olan B hərfidir. Bildiyimiz kimi B hərfi qalqala hərflərdəndir, şiddətli hərfdir və hava axının dayanması ilə tələffüz olunan bir hərfdir və incə hərfdir. Və B hərfinin məxrəci, mim hərfinin məxrəci ilə eyni olduğundan dolayısıyla bəzi bu surəni oxuyanlar B hərfinin əvəzinə mim hərfini deyirlər və deyirlər Elhamdülillahi Rambil Aləmin. Rambil, Rambil. Düzgün oxunuş isə Rabbil aləmin. Və burada bilmək lazımdır ki, mim hərfi yox, bə hərfidir və bə hərfini düzgün bir şəkildə tələffüz etmək lazımdır. Növbəti sözümüz Rabbil aləmin. Bəzi bu suranı oxuyanlar, qardaşlarımız, bacılarımız Rabbil aləmin, əl-aləmin sözünü dedikdə ləm hərfini şəddəliyirlər və deyirlər Rabbil aləmin, Rabbil aləmin. Halbuki orada ləm hərfi şəddəli deyil, sukunludur. Düzgün bir şəkildə tələffüz edilməlidir.
sükunlu bir halında ve okunmalıdır. Rabbil alemin, Rabbil alemin. Yani her hansı bir mesafe, her hansı bir gözletim olmamalıdır. Derhal lem harfinden sonra ayn harfi telaffuz olunmalıdır. Düzgün okunuş. Rabbil alemin, saf okunuş. Rabbil alemin. Növbəti xətamız el-alemin sözündə olan ayn hərfi ilə bağlıdır. Bildiyimiz kimi ayn hərfi boğaz hərfidir. Azərbaycan dilində bu hərf yoxdur və ayn hərfi boğazın sıxılması nəticəsində tələffüz olunur. Lakin ayn hərfinin tələffüzü zamanı ifrat və təfridə yol verilməməlidir. Bəzi deməli qarilər, bəzi Qurani Kərimi oxuyanlar, bu surəni oxuyanlar bu sözdə Rabbil alemin, Rabbil alemin boğazı çox dərindən sıxaraq tələffüz edirlər. Və bu cür oxunuş, düzgün oxunuş sayılmır. Çünki ayn hərfinin tələffüz zamanı boğaz sıxılır, lakin ifrat olmadan sıxılmalıdır və incə bir şəkildə sıxılmalıdır. Səhv oxunuş, Rabbil alemin, düz oxunuş, Rabbil alemin. Səhv, Rabbil alemin. Fikir verdisə, boğaz birinci oxunuşda daha çox sıxıldı və bu sıxılma da düzgün sıxılma sayılmır. Həmçinin burada əl-ailəmin sözündə bəziləri isə ümumən ayn hərfini tələffüz etmir, ayn hərfinin yerinə Azərbaycan dində olan ə səsini işlədir və deyirlər Rabbil ələmin, Rabbil ələmin və bu da oxunuş düzgün oxunuş sayılmır. Ayn hərfi boğazın ortasının sıxılması nəticəsində tələffüz olunur, ifrat və təfrit olmadan. Və növbəti xətamız isə həmin bu əl-ailəmin sözündə bəziləri A səsi kimi həmin bu hərfi tələffüz edirlər və deyirlər Rabbil aləmin. Və bu oxunuş da düzgün oxunuş sayılmır. Düzgün oxunuş Elhamdülillahi Rabbil aləmin. Yəni boğaz ayn hərfinin tələffüz zamanı sıxılır, lakin ifrat və təfrit olmadan sıxılmalıdır. Növbəti xətamız Əl-ailəmin sözündə bilirik ki, ayn hərfindən sonra əlif hərfi gəlir, məd olaraq gəlmişdir və ayn hərfini uzatmaq məcburiyyətindəyik və xətalardan da biri Rabbil aləmin deyə oxunmasıdır və bildiyimiz kimi ayn hərfindən sonra əlif gəldiyi üçün ayn hərfi uzadılır və bu formada oxunmalıdır Rabbil aləmin və bəzilər isə səhv oxuyur və belə deyir Rabbil aləmin amma orada məd var və düzgün oxunuş Rabbil aləmin səhv oxunuş Rabbil aləmin həmin sözdə növbəti xətamız əl-aləmin sözündə olan mim hərfindən sonra gələn yə hərfinin uzadılmasıdır və bəzən bəziləri yə hərfini uzatmır və deyirlər ki Rabbil aləmin Rabbil aləmin halbuki orada yə hərfi uzadan hərfdir düzgün oxunuş Rabbil aləmin səhv oxunuş Rabbil aləmin növbəti xətamız əl-aləmin sözündə sözün sonunda olan nun hərfinin bəzən şəddələnməsidir, qoşalaşmasıdır və bu şəddələnmə və ya bu qoşalaşma düzgün qoşalaşma deyil, halbuki orada nun, n səsi tək olaraq, sükunlu olaraq oxunmalıdır və bəziləri oxuyur Rabbil aləmin olmaz, düzgün oxunuş Rabbil aləmin, yəni nun hərfi qoşalaşmamalıdır. Səhv oxunuş Rabbil aləmin, düz oxunuş Rabbil aləmin. Növbəti ayətimizə keçək. Ər-Rəhmanir-Rəhim. Ər-Rəhmanir-Rəhim. Ən çox yayğın olan xətalardan Ər-Rəhman sözündə birinci hərfimiz əlif olduğu halda əlif hərfini ə, fəthə deyilməsi gərəkdiyi halda qalın bir şəkildə a səsi ilə əvəz edirlər və deyirlər Ar-Rahmani, Ar-Rahmani. Halbuki orada əlifdir və əlifin üzərində fəthə var və fəthə
ince olarak elfin üzerinde olduğu da ince bir şekilde telaffuz olunur. Erra, erra. Səhv oxunuş, arra. Düz oxunuş, erra. Növbəti xətamız Ər-Rəhmani. Bu surəni oxuyanlar bəzən Ər-Rəhmən sözündə Fatihəni oxuduqda deyirlər Ər-Rəhmanir-Rəhim. Ər-Rəhmanir-Rəhim. Halbuki mim hərfinin üzərində fəthə vardır. Mim hərfinin üzərində fəthə olduqda burada incə bir şəkildə mim hərfi tələffüz olunur. Yəni bu şəkildə Ər-Rəhməni. Səhv oxunuş Ər-Rəhməni. Və növbəti xətamız Ər-Rəhim deyərək Ər-Rəhim sözünün sonundakı olan mim hərfini şəddəli şəkildə tələffüz etməkdir. Və bəzən oxuyurlar Ər-Rəhmənir-Rəhim. Bu isə düzgün deyil. Çünki mim hərfi qalqalı hərflərdən deyil, yəni şəddərindən hərflərdən deyil. Düzgün oxunursa Ər-Rəhmənir-Rəhim. Növbəti ayətimizə keçək. Məliki yəvmiddin. Məliki yəvmiddin. Məşhur olan xətalardan Məlik sözündə olan mim hərfinin hərəkəsi olan fəthəni qalın bir şəkildə tələffüz etməkdir. Maliki, maliki və bu ərəb dilində və həmçin Quran-ı Kərimin təcvidində böyük səhvlərdən sayılır və xətalardandır. Mim hərfinin üzərində olan fəthədir və fəthə incə bir şəkildə oxunar. Maliki, səhv oxunuş, maliki. Həmçinin xətalarımızdan Məliki sözündə olan ləm və kəf hərflərinin altında olan kəsrə hərəkəsini düzgün bir şəkildə tələffüz etməməkdir. Bəziləri oxuyur Məliki, Məliki, ki. Yəni bu ki kəsrə deyil. Kəsrə dodaqların sınması nəticəsində baş verən bir prosesdir. Bu prosesdə kəsrə, yəni i səsi incə olaraq açıq bir şəkildə tələffüz olunur. Bu formada məliki ki səhv oxunuş məliki ki. Bu isə ki həmin bu kəsrə deyil, ı səsinə daha çox bənzəyir və bu da həmin bu hərfin hərəkəsini düzgün tələffüz etməmək mənasına da gəlir. Deməli nəticədə düzgün oxunuş Məliki, səhv oxunuş Məliki kimi deməkdir. Növbəti xətamız Yəvmiddin. Bildiyimiz kimi, ərəb dilində vav hərfi dodaqlar gönçəvari şəklini alaraq və yuxarı kəsici dişlər aşağı dodağa toxunmayaraq tələffüz olunur. Yəni, bu formada Yəvmiddin, Yəvmiddin. Və bəzən məşhur olan xətalardan Fatihə surəsini oxuyanlar, xüsusən də bu ayəni oxuyanlar deyirlər ki, Məliki Yəvmiddin, Yəvmiddin. Qeyd edim ki, bu hərif Azərbaycan dilində olan V səsi kimi deyil, İngilis dilində olan Y səsinin tamamilə oxşarıdır. Və dodaqlar gönçəvari şəklini alır və yuxarı kəsici dişlər aşağı dodaqlara toxunmayaraq tələffüz olunur. Demək, düzgün tələffüz Məliki Yəvmi. Yəvmi. Səhv tələffüz Yəvmi. Düz tələffüz Yəvmi. Həmçinin növbəti xətalarımızdan mim hərfinin hərəkəsini bəzən damma, yəni u səsi ilə əvəz edirlər və deyirlər ki, Məliki Yəvmuddin. Yəvmuddin. Halbuki orada mim hərfinin hərəkəsi kəsrədir və kəsrə kimi tələffüz olunmalıdır və düzgün tələffüz Yəvmiddin. Yəvmiddin. Növbəti xətalarımızdan Əddin sözündə olan dəl hərfidir. Bildiyimiz kimi dəl hərfinin sifətlərindən dəl hərfi incə hərflərdəndir, qalqala hərflərindəndir, yəni əks səda verən hərflərdəndir və dəl hərfinin
tələffüzü zamanı hava axını dayanmalıdır. Nə çox, nə də az. Yəni ifrat və təfrit olmadan. Bəziləri oxuyur Maliki yevmiddin. Bu düzgün oxunuş deyil. Əslində dəl hərfin üzərində müəyyən bir vaxt az da olsa dayanmalıyıq. Yəni bu formada Maliki yevmiddin. Yevmiddin. Çünki dəl hərfinin sifətlərindən və ayrılma sifətlərindəndir, qalqala sifətidir ki, biz bu dəl hərfinə həmin sifəti mütləq bir şəkildə verməliyik. Düzgün oxunuş Maliki yevmiddin. Səhv oxunuş Maliki yevmiddin. Yəni heç bir qalqala sifətini vermədən oxumağımızdır. Növbəti xətalarımızdan Əddin sözünün sonunda olan Nun hərfinin şəddələnməsidir, qalqala olunmasıdır və bu da ən çox rast gəlinən xətalardandır. Bəzilər oxuyur, Maliki yevmiddin, din. Bu cür oxunuş, düzgün oxunuş deyil. Nun hərfinin üzərində şəddə yoxdur və həmçin nun hərfi qalqala, yəni əks səda verən hərflərdən deyil. Düzgün oxunuş, Maliki yevmiddin. Növbəti ayətimizə keçək. İyyəkə nə'budu və iyyəkə nəstə'in. Bu ayəmizdə yol verilən xətalar. Birinci xətamız, İyyəkə sözündə olan, sözünün əvvəlində olan fəthənin və fəthənin altında olan kəsrənin düzgün bir şəkildə tələffüz olunmamasıdır. Bəzən İyyəkə sözünü tam kəsrə ilə yox, ı səsi olmaqla kəsrə yox, daha qalın bir şəkildə tələffüz edirlər. Belə məsələn, İyyəkə, İyyəkə. Düzgün tələffüz isə kəsrəli olaraq bu formada tələffüz olmalıdır. İyyəkə, İ, İyyəkə. Səhv tələffüz, İyyəkə. Düz tələffüz, İyyəkə. Növbəti xətamız İyyəkə sözündə olan, Y hərfinin üzərində olan şəddədir. Bəzən bu şəddəni tələffüz etmirlər və deyirlər İyyəkə. Və deyirlər İyyəkə nə'budu və İyyəkə nəstə'in. Halbuki İyyəkə sözündə olan Y hərfinin üzərində olan şəddədir və bu şəddə zamanı iki dəfə həmin hərf şəddələnməlidir. Düzgün tələffüz İyyəkə. Səhv tələffüz İyyəkə. Düzgün tələffüz İyyəkə nə'budu və İyyəkə nəstə'in. Növbəti xətamız Nə'budu sözündə olan ayn hərfinin sukunlu gəlməsi nəticəsində ayn hərfini düzgün tələffüz etməkdir. Bəzən insanlar bu sözdə, həmin bu nə'budu sözündə bəzən ifrat və bəzən də təfritə yol verirlər. Bəzən ümumən ayn hərfini düzgün tələffüz etməyərək nə'budu sözünü deyirlər və bəzən də daha şiddətli bir şəkildə nə'budu deyərək həmin sözü tələffüz etməkdədirlər. Birinci xətamız, deməli, həmin ayn hərfinin haqqını ödəməmək və ümumən ayn hərfinin tələffüzünü düzgün bir şəkildə çıxartmamaqdır və bu zaman olur İyyəkə nəbudu, nəbudu. Bu düzgün deyil. Düzgün oxunuş nə'budu. İkinci qrup səhvimiz isə ayn hərfinin üzərində olan həmin bu sukunu, ayn hərfini ifrat bir şəkildə tələffüz etməkdir. Belə nə'budu. Və bu da tələffüz düzgün deyil. Ayn hərfi incə hərflərdəndir. Heç bir boğazın möhkəm bir şəkildə sıxılmaması nəticəsində çıxır. Orta bir şəkildə tələffüz olunur. Düzgün tələffüz nə'budu deyərək tələffüz olunmalıdır. Səhv tələffüz isə deməli nə'budu və ya nə'budu. Düzgün tələffüz nə'budu. Orta bir şəkildə boğaz sıxılır, ifrat və təfrit olmadan. Bir daha təkrarlayıram düzgün tələffüzü. İyyəkə nə'budu, nə'budu, nə'budu. Səhv tələffüz nə'budu və ya nə'budu. Növbəti xətamız nə'budu sözündə olan dəl hərfinin hərəkəsini düzgün bir şəkildə ifadə etməməkdir. Və bəzən biz deyirik, İyyəkə nə'budu və iyyəkə nə'budu. Halbuki orada dəl hərfi dammalıdır və dammə hərəkəsi, yəni u səsi düzgün bir şəkildə tələffüz olunmalıdır. Baxın belə, İyyəkə nə'budu,
Na'budu ve iyyake. Na'budu ve iyyake. Ve bazen de növbəti xətamız na'budu sözündə olan uzatmanı yol verməyimizdir və bəzən də biz oxuyuruq İyyəke na'budu və iyyəke na'budu, halbuki orada heç bir uzatma yoxdur. Düzgün tələffüz oxunur bu formada İyyəke na'budu və iyyəke. Səhv oxunuş İyyəke na'budu və iyyəke. Növbəti xətamız nəstəin sözündədir. Nəstəin sözündə olan sin hərfinin düzgün bir şəkildə tələffüz olmasıdır. Siz bilirsiniz ki, sin hərfi incə hərflərdəndir və sin hərfinin tələffüzü zamanı dilin ucu aşağı kəsici dişlərin kökünə dəyməkdədir və sin hərfini incə bir şəkildə tələffüz etməliyik. Misal üçün, bu formada nəstəin, nəstəin, səhv tələffüz, nəstəin, nəs, nəs, daha qalın bir şəkildə tələffüz olunur və bu tələffüz də düzgün tələffüzlərdən sayılmır. Deməli, düzgün tələffüzümüz sin hərfinin sukunlu olaraq daha incə bir şəkildə tələffüz olmasıdır. Nəstəin. Növbəti xətamız və bu ayənin tələffüzü zamanı, oxunucu zamanı ən çox rast gəlinən xətalardandır. Nəstəin sözündə olan tə səsinin T hərfinin qalın bir hərflə, yəni ta hərfinlə əvəz olunmasıdır. Və bəzən bizlər oxuyuruq İyyəkə nə'budu və İyyəkə nəstəin. Nəstəin. Halbuki orada nəstəin sözü yox, nəstəin sözüdür və incə bir şəkildə tələffüz olunur. Nəstəin, nəstəin. Səhv tələffüz isə nəstəin, nəstəin deyə tələffüz etməkdir. Növbəti ayətimizə keçək. İhdinəs sıratal müstəqim. Bir daha oxuyuram. İhdinəs sıratal müstəqim. Birinci xətamız ihdinə sözündə olan əlifin düzgün bir şəkildə kəsrə ilə tələffüz olunmamasıdır. Biz bilirik ki, kəsrə səsini tələffüz etdikdə dodaqlar tam kəsilərək, sınaraq kəsrə səsi, yəni i səsi alınır. Və dodaqları düzgün bir şəkildə sındırmadan tələffüz etdikdə i səsi əvəzinə ı səsi də almaq olur. Və bəzən də biz oxuyuruq ihdinə, ihdinə. Halbuki orada biz deməliyik ihdinə, ihdinə. Yəni kəsrə açıq və aydın bir şəkildə tələffüz olunmalıdır. İkinci xətamız ihdinə sözündə olan hə hərfinin xətasıdır. Biz bildik ki, hə hərfi həmin bu ayətdə incə H səsidir. Azərbaycan dilində olan H səsinin tamamilə bənzəridir. Və ona görə bəzən biz eşidirik ki, bəziləri oxuyur ihdinə. Yəni bu hə o boğazın ortasından çıxan qalın hədən deyil. Əksinə çox incə bir şəkildə tələffüz olunmalıdır. Heç bir boğaz sıxılmadan tələffüz olunan bir hərfdir. Bu formada tələffüz olunur. İhdinə, ihdinə. Növbəti xətamız dəl hərfinin kəsrəli və incə bir şəkildə tələffüz olunmamasıdır. Və bəzən oxuyuruq ihdinə, dinə. Orada isə dəl hərfidir, dəl hərfi incədir. İncə d səsinin, çox incə d səsinin oxşarıdır. Düzgün oxunuş ihdinə, dinə. Səhv oxunuş ihdinə, ihdinə. Düz oxunuş ihdinə. Növbəti xətamız ihdinə sözündə olan nun hərfindən sonra gələn fəthədir. Fəthə və əlifin uzadılmasıdır. Lakin ihdinə sözündən sonra əlifləm gəldiyi üçün biz burada bu ihdinə sözündə uzatmırıq. Və bəzən biz oxuyuruq ihdinə sıratı. İhdinə sıratı. Bu cür oxunuş düzgün oxunuş deyil. Bəli, biz Qurani kərimə baxsaq, biz orada nun hərfindən sonra fəthənin, əlifin gəldiyini görərik. Və bu əlif həqiqətən də uzatmanı bildirir. Lakin qaydamız bunu göstərir ki, əgər hər hansı bir uzatmadan sonra əlifləm artiklı gələrsə, məsələn, əs-sırat sözünün əvvəlində olan əlifləm kimi, bu zaman bütün uzatmalar ləğv olunur və bütün uzatmalar heç biri uzatmır. Səhv oxunuş ihdinə sıratı, düz oxunuş ihdinə sıratı. Yəni, burada nun hərfindən sad hərfinə keçid edirik və bu formada oxuyuruq. İhdinə sıratı, səhv oxunuş ihdinə sıratı.
Növbəti xətamız sad hərfində, əs-sırat sözündə olan sad hərfinin, sad hərfinin hərəkəsidir. Bildiyimiz kimi sad hərfinin hərəkəsi kəsrədir və sad hərfi özü qalın hərflərdəndir. Və bizim qalın hərflərimiz 7 hərfimizdir. Xa, sad, dad, ğayn, ta, qaf, va. Və bu hərfləri əzbərləmək üçün xussa dağtin qiz sözünü əzbərləmək mümkündür. Və bu sözdə xussa, yəni xa və sad, dağtin, yəni dad, ğayn və ta, qiz, yəni qaf və va hərfləri cəmləşmişdir. Və həmin bu əs-sırat sözündə sad hərfi qalın olduğu üçün burada biz sad hərfini qalın bir şəkildə tələffüz etməliyik. İhdinəssi, ihdinəssirata. İhdinəssi və burada bəzən biz eşidirik ki ihdinəssirata. Sirata demək haf sanasim qiraətinə görə düzgün deyil. Bəzi qiraətlərdə əs-sirata sözü rəvayət olunmuşdur, amma bu haf sanasim qiraətinə görə bizim oxuduğumuz qiraətə görə düzgün sayılmadığı üçün biz bunu burada səhvlərdən və xətalardan saymaq zorundayıq. O zaman düzgün oxunuş ihdinəssirata, səhv oxunuş ihdinəssirata. Növbəti xətamız sirata. Ta hərfi bilirik ki, qalın hərflərdəndir və bəzən biz bu hərfi incə bir şəkildə tələffüz edirik və deyirik ihdinəssirata. Və deyirik ihdinəssiratəlmustəqim. Halbuki orada ta hərfidir, ta hərfi qalın hərflərdəndir. Düzgün oxunuş ihdinəssiratəl, ihdinəssiratəl. Və ta hərfinin məxrəci haqqında bizim geniş dərslərimiz var və kim bu hərfin məxrəci haqqında dərslərə qulaq asmaq istəsə, YouTube kanallarından bu dərslərə qulaq asa bilər. Növbəti xətamız əs-sıratəl sözündə əl-müstəqim sözündə olan ləm hərfinin, əlifləmdəki olan ləm hərfinin şəddələnməsidir. Halbuki orada ləm hərfi şəddəli yox, sükunlu bir şəkildə gəlmişdir. Və bəzən biz oxuyuruq, ihdinəs-sıratəl-müstəqim, sıratəl və bu sıratəl düzgün bir oxunuş deyil. Çünki bu oxunuş zamanı biz ləm hərfini şəddəliyirik və burada isə heç bir şəddə yoxdur. Düzgün oxunuş ihdinəs-sıratəl-müstəqim. Baxın, əs-sıratəl-müstəqim. Yəni ləm hərfindən mim hərfinə keçid aparırıq və ləm hərfini şəddələmirik. Növbəti xətamız müstəqim sözündə olan sin hərfidir. Bildiyimiz kimi əl-müstəqim sözündə olan sin hərfi incə hərflərdəndir, qalın hərflərdən deyil. Və təəssüf olsun ki, bəzən biz deyirik müstəqim, müstəqim, mus yox, mus, mus. Yəni sin hərfi daha incə bir şəkildə tələffüz olunmalıdır. Növbəti xətamız əl-müstəqim yox, müstəqim. Yəni burada əl-müstəqim sözündə olan T hərfidir və T hərfi incə hərflərdəndir. Və bu xəta qeyd edim ki, ən çox və ən məşhur yayılan, insanlar arasında yayılan xətalardan sayılmaqdadır. Düzgün oxunuş ihdinəs-sıratəl-müstəqim, müstəqim. Səhv oxunuş əl-müstəqim. Və bəzən, deməli, qaf hərfi qalın hərfi olduğu üçün qalın hərfə görə T hərfini də qalınlaşdırırlar. Çünki dil bunu adətən tələb edir. Lakin biz fikrimizi yönətməliyik və hər hərfləri düzgün bir şəkildə tələffüz etməyə çalışmalıyıq. Bir daha təkrarlayıram. Səhv oxunuş əs-sıratəl-müstəqim, düz oxunuş əl-müstəqim, müstəqim. Növbəti xətamız qaf hərfinin kəf səsi ilə əvəz etməmizdir və bəzən biz qaf hərfini kəf hərfi ilə əvəz edirik və deyirik əl-müstəqim, müstəqim, müstəqim yox, əl-müstəqim. Qaf hərfi daha qalın bir şəkildə tələffüz olunmaqdadır. Və sonuncu xətamız mim hərfinin şəddələnməsidir. Bəzən deyirik ihdinəs-sıratəl-müstəqim, əl-müstəqim.
Bu cür oxunuş düzgün oxunuş deyil, çünki orada heç bir şəddə əlaməti yoxdur. Mim hərfi sukunlu olaraq oxunmalıdır. Bu formada İhdinas sıratal mustaqim. Mustaqim. Yəni mim hərfi şəddələnməyərək yalnız sukunlu bir şəkildə tələffüz olunmalıdır. Növbəti ayətimizə keçək. Sıratal ləzina ən'amtə aleyhim. غير المغضوب عليهم ولا الضالين. Birinci xətamız sırata sözündə olan sad hərfinin düzgün bir şəkildə tələffüz etməməkdir. Bəzən sad hərfini incə bir şəkildə tələffüz edirik və deyirik sırata, sırata. Halbuki orada sad hərfi qalın hərflərdəndir və qalın bir şəkildə tələffüz olunmalıdır. Sıra. Növbəti xətamız sırata, ra hərfindən sonra gələn uzatmanı düzgün bir şəkildə təhqiq və ya tələffüz etməməkdir. Bəzən biz deyirik sırata ləzinə, halbuki orada sırata ləzinə, yəni ra hərfindən sonra bir kiçik çəkər əlaməti var, uzatma əlaməti var və bu uzatma iki hərəkə miqdarında uzadılır və bu formada oxunur. Sırata ləzinə, səhv oxunur, sırata ləzinə, düz oxunur. Sıratallezina. Növbəti xətamız ta hərfi ilə bağlıdır və ta hərfinin haqqında keçən dərslərimizdə danışdıq və dedik ki, ta hərfi qalın bir hərfdir və qalın bir şəkildə tələffüz olunur. Sırata, sırata şəklində tələffüz olunur. Növbəti xətamız əllezina sözündə olan ləm hərfinin şəddəsinin həddən artıq saxlanılması ilə bağlıdır və bəzən biz bu cür oxunuşları eşidirik. Sıratallezina, sıratallezina. Yəni ləm hərfinin üzərində şəddə var, amma bunu bilmək lazımdır ki, baxmayaraq ki, ləm hərfinin üzərində şəddə var, lakin ləm hərfi çox uzadılmamalıdır və onu uzatmaq düzgün deyil. Çünki bizdə ərəb dilində və ya Quran və təcvid əhkamlarında iki hərf yalnız uzadılmaq ixtiyarımız var. Bu hərflər mim və nun hərflərdir. Yəni əgər mim və nun hərfin üzərində şəddə olarsa, bu zaman bu hərflər uzadılar. Əmmə, ənnə. Qalan bütün hərflərdə isə şəddə olduqda həmin hərflər uzadılmır. Və bəzən biz eşidirik və bu oxunuş düzgün oxunuş deyil. Sıratallezina. Amma düzgün oxunuş sıratallezina. Yəni ləm hərfini şəddə eləyirik, lakin üzərində durub, deməli, həmin bu şəddəni uzatmaq düzgün sayılmır. Növbəti xətamız əllezina sözündə olan zəl hərfinin pərtək bir şəkildə yox, açıq aydın bir şəkildə tələffüz olunmasıdır və bəzən biz eşidirik sıratallezina. Sıratallezina. Halbuki orada lezina yox, sıratallezina. Yəni dilin ucu yuxarı və aşağı kəsici dişlərin arasından bir az çıxardılır və bu zaman pərtək və incə və hərfi tələffüz olunmaqdadır. Düzgün oxunuş sıratallezina. Səhv oxunuş sıratallezina. Əllezina demək düzgün deyil. Növbəti xətamız əllezina sözündə olan mədlə, yəni uzatmaqla əlaqəlidir və bəzən biz bu uzatmanı eşitmirik və bəzən biz insanlar deyirlər sıratallezina. Halbuki orada sıratallezina, yəni zəl hərfindən sonra kəsrənin iki hərəkə uzadılması vardır və bu uzadılma mütləqdir. Növbəti xətamız ən'amtə sözü ilə əlaqədardır. Biz bildik ki, ən'amtə sözünün əvvəli əliflə, ortası isə aynla başlamaqdadır və bəzən bu hərflərin yeri dəyişdirilir. Və bəzən biz eşidirik ən'amtə səhv oxunuşdur və bəzən ən'amtə səhv oxunuşdur. Düzgün oxunuş isə birinci hərfimizi əlif, yəni sadə ə səsi ilə, ortadakı olan ayn səsini isə bir az boğazın ortasını sıxmaqla tələffüz etməyimizdir. Düzgün oxunuş ən əmtə. Fikir verin, ən, yəni boğaz sıxılmır, ən, sonra isə əmtə. Bir az boğaz sıxılaraq ayn hərfi tələffüz olunmaqdadır. Bir daha təkrarlayıram. Sıratallezina ən əmtə. Səhv oxunuş ən əmtə və ya ən əmtə. Və ya bəzən də bunların yeri dəyişir və bu da səhv oxunuşdur. Onlar deyirlər ən
emte. Yani birinci harfi ayınla ortadakı olan ayn harfini ise elifle əvəz edirlər. Ve bu əvəz etmə de sözsüz ki, düzgün sayılmır ve düzgün məna kəsb etmir. O zaman bir daha tekrarlayıram. Sıratallezine en amte deyə oxunmalıdır. Növbəti xatamız mim hərfi ilə bağlıdır. En'amtə sözündə olan mim hərfi ilə bağlıdır və bəzən biz mim hərfinin uzadılmasını eşidirik və insanlar deyirlər sıratallezine en'amtə en'amtə. Halbuki orada mim hərfi uzadılmamalıdır. Mim hərfinin üzərində sukun var və bu sukun heç bir uzatmaya dəlalət etmir, heç bir uzatmanı göstərmir. Yalnız mim hərfini sukunlu olaraq tələffüz edirik və deyirik en'amtə. En'amte. Növbəti xatamız aleyhim, aleyhim sözündə olan deməli ayn hərfidir ki, burada ayn hərfi boğazın ortasından sıxılmaqla tələffüz olunur. Bəzən biz eşidirik aleyhim və deyirlər ki, sıratallezine en'amte aleyhim, aleyhim yox, aleyhim. Yəni boğaz biraz da olsa sıxılmalıdır. Növbəti xatamız aleyhim, leyhim. Y hərfindən əvvəl olan, ləm hərfinin üzərində olan fəthəni E səsi ilə tələffüz etməkdir. E səsi ilə tələffüz etmək ərəb dilinə aid olan bir qaydadır. Quran və təcvid əhkamlarına isə bu qayda tətbiq olunmaz. Biz deməməliyik burada aleyhim, biz deyirik aleyhim, aleyhim, lə, ləyhim, aleyhim, səhv oxunuş aleyhim, leyhim. Demek sırf ərəb dində olan qaydaya aiddir. Quran və təcvid əhkamlarında isə bu qayda tamamilə oxunmur və tətbiq olunmur. O zaman səhv oxunuş aleyhim, düzgün oxunuş isə aleyhim deyə oxunuşdur. Növbəti xatamız aleyhim sözündə olan mim hərfinin uzadılmasıdır. Və bəzən biz eşidirik sıratallezine en'amte aleyhim gayril aleyhim gayril olmaz. Mim hərfi uzadılmır və mim hərfi sukunludur. Heç bir uzatma və şəddə yoxdur. Səhv oxunuş sıratallezine en'amte aleyhim gayril, düzgün oxunuş sıratallezine en'amte aleyhim gayri. Növbəti xatamız gayri sözü ilə bağlıdır. Biz bilirik ki gayri gayn hərfidir. Gayn hərfi isə qalın hərflərdəndir və bu hərfin təsrif halı, yəni hallanması qa, qi, qu şəklində hallanır. Lakin biz təsvir olsun ki, bəzən eşidirik qayri və bəziləri oxuyur sıratallezine en'amte aleyhim qayri, yox qayri, deyirlər qayril məqdubi qay, qay, qayri, qayri yox qayri, yəni qa açıq bir şəkildə A kimi tələffüz olunmalıdır. Gayri. Və qeyd edim ki, qa hərfi qalın hərflərdəndir. Növbəti xatamız gayril məqdubi. Əl-məqdubi sözündə olan ləmin şəddələnməsidir və bu xəta ümumən Quran-ı Kerim oxuyanlar tərəfindən tez-tez rast gəlinən xətalardandır. Bəzən biz eşidirik gayril məqdubi, gayril olmaz. Çünki orada ləm hərfi şəddəli deyildir, sukunludur, düzgün oxunuş. Gayril məqdubi, gayril məqdubi. Növbəti xatamız əl-məqdub sözündə olan mim hərfinin qalın bir şəkildə tələffüz olunmasıdır və bəzən də bu qayn hərfinə görə, bildiyimiz kimi qayn hərfi qalın hərf olduğu üçün qayn hərfinin təsirindən mim hərfini də bəzən qalınlaşdırırlar və deyirlər məqdubi, mağ, məqdubi. Halbuki orada ma yox, mədi. Gayril məqdubi, məqdubi. Qayn hərfi isə öz qalınlığında qalmaqdadır, incələşmir. Lakin mim isə incə hərf olduğu üçün incə bir şəkildə də tələffüz olunmalıdır. Düzgün oxunuş, gayril məqdubi, səhv oxunuş, gayril məqdubi. Növbəti səhvimiz məqdubi sözündə olan dad hərfinin z səsi ilə tələffüz olunmasıdır. Və bəzən biz eşidirik ki, gayril məqzubi. Məğzubi, yəni məğzubi demək düzgün deyildir, deməli bu dad hərfidir, dad hərfi qalın hərflərdəndir, xüsusə daqtın qıl hərflərdəndir, dad hərfinin məxrəci dilin sağ və ya sol tərəfi, sağ tərəf daha məşhurdur, azı dişlərə toxunmaqla
D səsinin qalın və 5-6% Z səsinin qaçması ilə tələffüz olunur. Yalnız Azərbaycan dilində olan D səsi ilə ərəb dilində olan dad səsinin və hərfinin fərqi bundan ibarətdir ki, dad hərfində istitalə deyilən bir sifət var. Yəni, uzadılan, yəni uzatmağı sevən, uzadılmasını tələb etdirən bir sifət var. Baxın, bu formada Allah, Allah, da. Amma bizim normal bildiyimiz D səsində isə bu uzatma yoxdur. D, ad, ad. Amma ərəb dilində dad da həmin bu dad hərfində, deməli dad hərfidir, yalnız burada uzatma mütləq bir şəkildə uzadılmalıdır. Və bəzən də bu uzatmanı yerinə yetirməmək üçün bəzi Quran-Kərim oxuyanlar bunu z səsi ilə əvəz edirlər və deyirlər ki, qayril məğzubi, məğzubi deyil, məğlubi, məğlubi deyə tələffüz olunmalıdır. Növbəti xatamız vələddalin. Vələddalin. Bəzən ləm hərfidir və ləm hərfindən sonra uzatma məd hərfi vardır və bəzən bu məd hərfini də tələffüz edirik. Halbuki bu cür oxumaq düzgün deyil. Çünki məd hərfindən sonra əlifləm gəlir və bu əlifləm həmin uzatmanı ləğv edir. Və biz oxumalıyıq vələddalin. Səhv oxunuş vələddalin. Növbəti xatamız yenə də əddalin sözündə olan dad hərfi ilə bağlıdır. Bəzən bu hərfi biz z səsi kimi eşidirik və eşidirik ki, insanlar oxuyur. Vələzzalin, vələzzalin deyil, vələddalin, vələddalin. Növbəti xətamız dalin sözündə olan uzatma ilə əlaqədərdir. Bildiyimiz kimi dalin sözündə olan uzatma məddül ləzim adlanan bir uzatmadır. Yəni uzadılması adından bəlli olduğu kimi vacibdir, lazımdır və 6 hərəkə miqdarında uzadılır. Və düzgün oxunuş bu formada oxunmalıdır. Vələddalin. Səhv oxunuş vələddalin deyə oxunuşdur. Və növbəti xatamız ləm hərfində və əddalin sözündə, əddalin sözündə olan ləm hərfinin şəddəsinin həddən artıq tutulmasıdır. Və bəzən biz eşidirik və əddalin, həmin bu dalin düzgün deyil. Halbuki bəli, ləm hərfinin üzərində şəddə vardır və keçən dərslərimizdə biz qeyd etdik ki, bizim yalnız mim və nun hərflərini uzatmaq ixtiyarımız var, əgər bu hərflər şəddəli gələrsə. Qalan bütün hərflərdə isə uzatmırıq və deyirik vələddallin. Və sonuncu xətamız lin deyilən həmin bu nun hərfinin üzərində şəddə etməkdir. Halbuki orada heç bir şəddə yoxdur və sukunlu bir şəkildə tələffüz olunmalıdır bu formada. Vələddallin. Səhv oxunuş lin. Düz oxunuş lin. Bu ayəni bir daha oxuyuram. Düzgün oxunuş ilə diqqətlə fikir verməyiniz rica olunur. صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. Allah'ın izni və inayəti ilə biz sizinlə Fatihə surəsini izah etdik və orada rast gəlinən xətalar, insanların xətaları haqqında bəhs etməyə çalışdıq və indi isə həmin surəni düzgün bir şəkildə tələffüz edərək bir neçə istiqamətdə oxumaq istəyirik. Orta və ya tez bir şəkildə oxumaqla diqqətinizi buraya cəlb etmək üçün fikrinizi toparlayın və deməli həmin bu sözlərin və hərflərə diqqətlə baxın və düzgün bir şəkildə tələffüz etməyə çalışın. Bismillahirrahmanirrahim. الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم
Sıratallezine en'amte aleyhim gayril mağdubi aleyhim veled dâllin.